bir maskadan istifadə etmədiyinizə görə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən 100 manat məbləğində cərimə olunmuşdur. Şabran rayonunda koronavirus pandemiyasına qarşı profilaktik tədbirlər davam etdirilir. Görülən tədbirlərə baxmayaraq həm açıq, həm də qapalı məkanlarda hələ də pandemiya qaydalarını pozaraq tibbi maskadan istifadə etməyən şəxslərə rast gəlinir. Şabran rayon polis şöbəsi əməkdaşları tərəfindən COVID-19 infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə keçirilən növbəti reyd zamanı pandemiya qaydalarını pozan şəxslər aşkar edilib. Qaydalara əməl etməyən rayon sakinlərinin bəhanələri də müxtəlifdir. Biz evdən tez bizə çıxdım deyənə yatdan çıxıb almışdı, ona görə götürmədim deyə. İndi bayaq alacaqdım daha doğrusu. Evdən tez bizə çıxdığıma görə yadımdan çıxıb. Polis baş leytanı Məhrum, necə bir maskadan düzgün istifadə eləmişsiniz? Siz polis əməkdaşlarını görüb maskanız razı düzgün geyinməyin, öz sağlamlığınızı, digər vətəndaşlarımızın sağlamını nəzərə alın. Bizim üçün eləməyin, özü üçün, öz sağlamlığınız üçün. Biz birinci dəfə sizə xəbərdarlıq edirik. Bəlkə göstəriş veririk və tapşırıq və xahiş edirik ki, sizə mütəmadi olaraq bu maskadan istifadə eləyəsiniz və düzgün istifadə eləyəsiniz. Geyin bu maskadan. Düzgün geyin. Polis baş leytanı Məhrum. Niyə tibbi maskadan istifadə eləmişsiniz? Tamam. Su içirdim. Necə? Su içirdim. Siz bilirsiniz pandemiya ilə əlaqədar mütəmadi olaraq. Siz polis əməkdaşlarını görüb maskanı geyinib və yaxud da ki, bu, öz sağlamınızı, digər şəxslərin, vətəndaşlarımızın sağlamlığını nəzərə alın. Özünüzü düşünün. Qayda pozan şəxslər barəsində inzibati qaydada tədbir görülüb. Reyd zamanı həmçinin polis əməkdaşları tərəfindən ərzaq mağazalarında həm sakinlər, həm də sahibkarlarla maarifləndirici söhbət aparılıb, pandemiya qaydalarına əməl olunmağın vacibliyi bir daha izah olunub. Sizdən də pandemiyanın qarşısını almaq məqsədi ilə xahişimiz ondan ibarətdir ki, müştəriləri burada təlimatlandırasınız, kassa daxili spirt qoyasınız, orada mütəmadi maskalardan, tibbi maskalardan spirtdən özü təlimatlandırasınız ki, tibbi maskası içəri daxil olmasınlar, özünüz rəhbəri bir rəhbər olaraq burada mütəmadi olaraq qaydalara riayət edir. Xahişimiz və tələbimiz sizdən budur. Şabran rayon polis şöbəsinin sahə rəisi Mütəllim Məhərrəmov reallı açıqlamasında bildirib ki, rayon ərazisində virusa yoluxma halının artması nəzərə alınaraq profilaktik tədbirlər daha da gücləndirilib. Böyük əksəriyyət sakinlərimiz pandemiya deməli, qaydalarına riayət edirlər, tibbi maskadan istifadə edirlər. Az miqdarda olan sakinlərimiz tibbi maskadan istifadə edir. Onlarla da profilaktik söhbətlər aparılır, onlara izah edici hüquqi izahlar verilir. Qaydalara düzgün riayət eləməyən şəxslər barəsində də Azərbaycan Respublikasının müvafiq İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq protokollar tərtib olunur. Vətəndaşlara demək istəyirəm ki, polis əməkdaşlarını gördükdə tibbi maskadan istifadə etməsinlər. Onlar özlərini düşünsünlər, özlərinin sağlamlıqlarını, ailələrini və digər sakinlərimizi, vətəndaşlarımızı düşünsünlər, mütləq qaydada tibbi maskadan istifadə etsinlər. Mütəllim Məhərrəmov qeyd edib ki, rayonda koronavirusa yoluxma minimuma inənədək mübarizə tədbirləri davam etdiriləcək.